Salam değerli izleyiciler. Videonu beğenip kanala abone olun ki videodan daha çok insan məlumatlansın. Önceden teşekkürler. Azerbaycan'ı əsl Ermənistanla məğlub edə bilərik. Konkret az haber verir ki, bunu ermeni politolog Edgar Elbakyan yazıb. Azerbaycan tarafıyla 3 saatten çok devam eden danışıqlar müsbət nəticə verdi. Qarabağı Ermənistanla birləşdirən yeganə magistral yol açıldı. Xəbər verildiyi kimi bir grup mülki geyimli Azerbaycanlı saxta ekoloji bəhanə ilə Şuşa tərəfdə magistral yolu bağlayıb. 9 noyabr 2020-ci il tarixindən sonra bir çox insan, o cümlədən elit ambisiyaları olanlar dedi, yaxşı bundan pis olmayacaq, bununla onlar öz hərəkətsizliyini əsaslandırdılar. Artıq 2 ildir ki, baş verən hadisələr onu deməyə əsas verir ki, Ermənistanda vəziyyət daha da pisləşir və pisləşəcək. Yalnız bir həll yolu var. Biz anti-ermeni qüvvələri yalnız ermeni milli qüvvələri ilə məğlub edə bilərik. Əgər ermeni milli qüvvələri yoxdursa, onları formalaşdırmalıyıq. O zaman biz Azərbaycanı Ermənistanla yox, yalnız Ermənistanla məğlub edə bilərik. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.